Xoşqədəm Hidayət qızı yeni bir qurban tapıb verilişinə. Bilirsiniz də bu aparıcı ya psixoloji, ya nevroloji problemi olan insanları efirə çıxardır. O şəxsləri çıxardır ki, onlar efirə gəlib qeyri-standart söhbətlər eləyə bilirlər, hər kəsin demədiyi sözləri deyə bilirlər, efirdə qışqıra bilirlər, bağıra bilirlər. Yəni bir növ maraqlı epizodlar yarada bilirlər. Məhz o şəxsləri efirə çıxarır. Yadınızdadırsa, daha öncə bir qızı efirə çıxarırdı, hansı ki, həyat yoldaşı türk idi. Bir xeyli müddət ona reyting yığdı. O qadın hər dəfə efirə çıxıb gülməli sözlər deyirdi, ağzına gələni danışırdı. Tamaşaçılar üçün əyləncə olurdu. Yəni bir növ o veriliş reality show kimidir. Yəni sözün əsl mənasında əslində şoudur. Bir nəfər çıxır, dediyim kimi ağzına gələn danışır, hər kəsə maraqlı olur və bir müddət Xoşqədəm ondan qidalanır. Sözün məcazi mənasında veriliş də Xoşqədəm də o qurbandan qidalanır. O vaxta qədər qidalanır, o vaxta qədər o qurbanı yanında saxlayır ki, nə qədər ki ona reyting verir. Bir müddət sonra insanlar artıq o obrazdan yorulurlar və baxmırlar, maraqlı gəlmir. Baxır ki, reyting aşağı düşür, onunla sağollaşır, növbəti dəfə başqa bir qurban seçir.